Bizi yani prezidente karşı kaldırmak istiyorlar. Təxribat özleri edirlər təxribatı. Yıxırlar müxalifətin boyundaki müxalifət belədir, belədir. Müxalifətli bir şey yoxdur. Kanalımıza müraciət edən Masallı rayon sakini Əlxan Rəcəbli bildirir ki, o 2015-ci ildə 2-ci qrup olaraq 2021-ci ilə qədər təqaid alıb. Daha sonra 50-liyinin müddəti bitib və yenidən həkim komissiyasından keçib. Xəstəliyi ilə bağlı olan sənədləri isə təqdim etsə də, bütün bunlara baxmayaraq yenidən təqaid təyin olunmayıb. O əlavə edir ki, bütün bunlara qəsdən edirlər və xalqı prezidentə qarşı qaldırmağa çalışırlar. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək onun təqaidinin yenidən təyin edilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Oğlu Masallı rayonu 2-ci qrup əli, şəkər xəstəsi, gündə 3 dəfə insulin vururam, 2015-ci ildən pensiya alırdım, 2021-ci il noyabrında pensiyam vaxtı qurtardı. İndi pensiyan düzelmək için, bərpa olmaq için üstüne düşürəm. Mən göndərdilər Bakıya. Masallı baş xəstəxananın baş həkimi Rasim. Əziz o. Göndərdi Bakıya, kağız verdi, getdim Respublikanskaya. 5 gün yatdım orada. Orada yatdım, elədim, kağız getirdim oradan. Hamısından keçdim, bütün maniyelerden keçdim. Hamısı da kağızda da yazılıb xəstəliyi. Məndə tək şəkərdir. Məndə yani 6 cürə faktı burada kağızlar var. 6 cürə məndə xəstəliklər var. Hamısı da yazılıb burada. Oradan Bakıdan da kağız gətirmişəm. Dedi biz nə yazmışıq? Yani xəstəsən, faktsan, xəstəsən. Bugün Bakı deyir də bunu. Fakt xəstəsən, sənə pensiya düşür. İndi gəlirəm rayona, rayonda mənə bəzi həkimlər mənə deyir, göndərir yenə Bakıya. Mən də deyirəm ki, mənim imkanım yoxdur. Evdə dörd baş ailəyim. İmkanım yoxdur mənim. Heç yerdə də işləmirəm. Özüm də xəstə adamam. Biraz gəlirəm, gözlərim zəifliyib, şəkərlə əlaqədar. Yəni həm nevrozam, travma almışam başımdan. Yəni ürəkdə problem var. Yəni problemlərim çoxdur. Bunlar nə etmək istər mənim başım? Bunlar bizi yəni prezidentə qarşı qaldırmaq istəyirlər. Nə etmək istəyirlər? Bir təxribat özləri edirlər təxribatı. Yıxırlar bəzi belə deyək də müxalifətin boyundakı müxalifət belədir, belədir. Müxalifətli bir şey yoxdur. Mən fakt gözümün şahidiyəm, gözümün şahidiyəm. Bunlar bizi prezidentə qarşı qaldırırlar. Mən ona görə deyirəm ki, mənim işimə düzgün baxılsın. Mənə yenə kağız almışam, yenə deyir ki, Bakıya get. 4 dənə yer deyib ged oraya. Mən də Bakıya məhəlli tanımıram, özüm də xəstə adamam. Köhnə Bakı olanda tanıydım, indi tanımıram. Evlə binalar tikilib edib, tanımıram Bakını mən. İndi qalmışam belə xahiş edirəm, yəni qardaşlardan, bacılardan, dostlardan, əqidədaşlarımdan xahiş edirəm mənə bir köməkli eləsinlər. Mənim evimdə məndən başqa yəni bu pensiya 130 manat pensiya bu mənim 50-lik knişkam 130 manat pensiya alırdım. İndi deyirlər 180 manat olub. Heç mənə gəlib çatmayıb o. Beləncinə bu da mənim dərmanlarım. Nə cəmaət çamadanında pul olur, pullarla ol paçkayla. Bu da mənim dərmanlarım. Bu da mənim dərmanlarım, bu da. Bu da mənim dərmanlarım. Baxın. Mənim dərmanlarım, mən ancaq bunlardan istifadə edirəm. Nev dərmanları, bax bu da. Hamısı insulin. Bax, mən bunlardan, gündə 3 dəfə bunlardan vururam mən. Cavan oğlanam, xahiş edirəm sizdən artıq dərəcədə. Mənə köməkli edin. Bu da mənim 50-li, 2-ci qrup 50-li kağızım. Kimsə var Azərbaycanda prezidentə qarşı çıxardırlar. Yəni, dövlət məmurlarından kim olur? Yəni, insan Azərbaycanlılardan xahiş edilən. Mənim sözüm Azərbaycanlılaradır. Xahiş edilən mənə köməkli edin.